Hörmətli müştərilər, Xırdalan şəhərində 2 otaqlı belə bir evimiz satışa çıxarılıb. Gördüyünüz kimi bu evimizin çöldən görünüş hissəsidir. Daxil oluruq həyətə. Həyəti balaca bir həyətdir. Paltar asmağa balaca bir həyəti var girişdə. Kommunalların hamısı qaydasında və qaz, su, işıq quraşdırılıb. Yaşayışa tam hazır bir evdir. 5 daş kürsülü, quru ərazi, prospektə yaxın bir məsafədə yerləşir. Yerliyi kermoqranitlə üzlənilib. Toplinli poldur, hamam da, koridor hissəsi də. Girişdə belə bir mətbəx nəzərdə tutulub. Aksesuarları hamısı quraşdırılıb. Evimiz 2 otaqdan ibarətdir. Yaşayışa tam hazır bir evdir. Girişdə sağ tərəfdə belə bir qonaq otağı, pəncərəsi həyətə baxır. Daxil oluruq yataq otağına. Bu ev avtobus dayanacaqlarına, yaşayış yerlərinə çox yaxın bir yerdə yerləşir. Obyektlərə, lazımi obyektlərə yaxın bir yerdə yerləşir. Qiyməti 45 min manat təşkil edir. Real müştəri olarsa endirim olunacaq. Buyurub əlaqə saxlaya bilərsiniz.